salamlayıram bu gözəlliklərlə dolu poyucumdan, ay əziz hanımlar. Baxın sizin üçün nələr gəlib, nələr. Çox qəşəng toy paltarları gəlib. Çoxunuz istəyirdiniz ki, daş-qaş olmasın, sadə olsun. Bax, ona görə də sizin üçün salam, çox qəşəng toy paltarları almışıq. Biraz karobkanı çəkəcəm arxaya. Düşürüyün, azı tam görünürük. Bəli, bəli. Aha. Çox, başlayıram təqdimata. Hanımlar, gözəl libaslar gəlib, ekskluziv. Çox sağ olun, Aycun xanım. Yenilər ilki bizdə poycumda, bax hanımlar, ilk modellər yalnız poycumda təqdim olunur. Gülməxmərin cavan versiyası, belə deyərdim, həqiqətən də gülməxmərdir, amma malacor stildə çox qəşən platyadır. Gəlin bir səliqə ilə sizə göstərim. Deməli, bax burada yaxa baraknik, baxın, barxıtlandı, barxıt, məxmər, velur deyil, məxmərdir. Düymələrə baxın, burada bağlanır. Gedir, bax, bura qədər düymələr. Bol biçimdir, məsələn, böyük bədənə yarayacaq. Deməli, bəli, bax, astarı nədir? Astarı krep şifondur, özü ipək şifondur. Üstündə bizə də qubadan çoxlu güllər var. Çox gözəldir. Hə, çox gözəldir. Məxmər güllərlə qolu da, bax, belə, bax, bu form. Bizdə yenilik. Biraz mələr 42-dən başlayır. 42-dən gedəcək bu, 52-54-əcək. Çünki bol biçimdədir. Kim istəməz bol görünsün, belinin kəməri var. Bax, belini kəmərlə, xanımlar, yığmaq olur. Bax, istəsəz yığarsınız. Çox yaxşı paltardır. Bu bir model. Baxaq sonra nə gəlib. Bu arada komentləri oxuyaq. Allah xeyrinizi versin. Qubadan salamlar, bazar olsun. Sizə kiçik ölçü olur. Yox, bizdə ölçülərimiz 42-dən başlayır. Hə, çox xeyirli olsun, gəl. Çox sağ olun. Sonra dalqacdan bir model. Bəlkə neçənci dəfədir gəlir, bilmirəm, amma ilki də bizdə olub. Bir də onu bilirəm ki, ilki bizdə olub bu modelin. Davamı qiymətlə bağlı Instagram və WhatsApp-dan əlaqə saxlayın, zəhmət olmasa. Bilirsiniz ki, Podiumdan başqası yalan. Ən gözəl malların yeganə məkanı Podium. İndi bax, bunu da sizin üçün təkrar gətirdik. İndi bir dənə bunu da düzəldəcəm, baxarsınız ki, bu nədir. Məsələn, beşikamız az qoymuşsan çatmayacaq. Eyb yox, görə idarə eləyərik. Qızlara dedim, sabah açım. Qızlar yox, elə bugün açaq xanımlar üçün karobkanı. Bax, agon modelimiz gəldi yenə xanımlar. İstəyənlər, gözləyənlər, kim istəmişdir? Bunu məndən kim istəmişdi? Bax, bu gəldi. İlki də bizdə olub, avqust ayında. Nərə xanımın üzərində paylaşmışam ilk dəfə olaraq. Ondan sonra bir neçə dəfə çox sayılı istəklərdən rəng və rəng gəldi. Bu rəngi sifarişdə idi, alov elbisəmizdir. Hazırlandı, tikildi, sıf poyzuma görə gəldi. Bax, elə poyzuma görə də gələn bu gözəlliyi sizə göstərirəm. İpək, güpür, arada... Belə bir gördüyümüz kimi daroşka qaşlar, belə daroşka qaş deyirlər buna. Belə bir gözəl platyadır, arkəsi. Bax, belə gözəl platyadır. Bunun da kəməri var. Kim istəsə kəmərini taxar, bax belə. Kim istəsə kəmərini taxar, gəlib alacağım səndən. Bax belə. Sən gətir, az sonra gör, boş. Sən gətir, az ondan sonra qayıdır. Ay, sağ ol. Tanrılar. Sonra sizin üçün bir dənə qiymətlə bağlı zəhmət olmasa Instagram və WhatsApp-dan əlaqə saxlayın. Sıf polenin bütün kolleksiyası Bakıda yalnız bir məkandakı poydumdadır. Həqiqətən, yəni bütün kolleksiyası bir mağaza, yeganə mağaza ev ki, bizdədir. Haradasa görə bilərsiniz bir modelini, iki modelini, maksimum üç modelini. Amma bütün kolleksiyasını tək poydumda görürsünüz. Bax belə. Gəldi zakazlar, bu da çox sevilirdi. Yaydan bəri ən sevilən libasımız idi. Biz də sizləri xoş gördük. Bəli, xanımlar. Bax, qışda da tikiblər. Kim istəsə, Svetlniyajlı bir platya gəlib əldə eləyə bilər. İpək şifon material, bütün dantel güpür işləmələrlə. Bax, belə. Bu da kəməridir. Ölçülər 42-dən 50-52-yə qədərdir, qızlar. Güpür danteldir bütün bu şifqa. Bu vışıfqa başqa cür vışıfqadır. Mən indi bunun adını bilmirəm. İndi özünüz baxsanız bilərsiniz. Bütün işləmədir. Bax belə, bütün işləmədir. Gözəl paltardır. Bax belə, çox qəşəng paltardır. Olub bitib yerə gətirmişim. Bu da bu model. Kulyonkadadır, narahat olmasın kimsə ki, əli yerə atır. Bax, hamısı salafanda, pres bağlı.
Bak belə qoyuram biləsiz. Sonra yuxarıda maşallah heç yerimiz yoxdur. Amma bu qutuda da çox mal var. Qarasını da açın. Qarasına da baxın. Patqlatqası da var. İndi görüm necə göstərərəm də. Sizə xanımlar, bax ayrı çıxolu patqlatqası var. İçindən giyinirsiniz. Şifon olduğu üçün içi göstərməsin. Bu bildiniz. Bazadır. Ondan sonra plase özü belədir. Məsələn, bu qısadır, bu uzun, hə, belə. Bəli, bəli. Bu fransız uzunluğundadır, bu tam boy uzunluğundadır. Amma yenə də uzunluq ayarlanır, kəsilir. İstəyə görə uzunluğu ayarlaya bilərsiniz. Işıq necə burada, yaxşıdır? Yaxşıdır, mənim yaxşıdır. Bax, belə. Burada da görürsünüz, qollarda belə işləmə var, ətəkdə eyni işləmə var. Çox qəşəng paltardır, bel rezin kəmərlə, baxın, bel rezin nedir, kəmərlə tənzimlənir. 42-dən də 50-52 qədər ölçüləri var. Keçirik növbəti modelə, bu arada kommentləri oxuyaq. Qiymətlə bağlı zəhmət olmasa Instagram və WhatsApp-la əlaqə saxlayarsınız. Neylə bağlı? Qiymətlə bağlı. Qiymətləri bunların primerini 250-300 arasıdır hamısı. Çox sağ olun. Bu da gəldi, spes zakazların ən sevilən paltarımdır bu. Mila öz olmasa da bütün geyimləri gəlib. Mila, hə, indi bugün yoxdur. Amma xəbərdar olsun ki, bütün ASO kolleksiyası gəlib. Bəli, rayonlara çatdırılmamız var. Ancaq rayonlara da çatdırılmamız var. Xaricə də, təbii ki. Dünyanın hər yerinə çatdırırıq poçt vasitəsi ilə. Xaricə. Avropaya, Rusiyaya, hələ həqiqətən də hər gün poçta mal göndərdik ki, Nesli sifariş eləsin. Bu model gəldi, dalqaçlı modelimdir. Bunun bizdə olub göyü, bordosu, bozu, seyrısı, bozu. İndi bir dənə təzə rəng eləyiblər, gül qurusu. İndi bu dəfə eynilik olmasında, təkrarçılıq olmasın. Bu rəngi də çox gözəldir. Hə, çox qəşəng belə bir... Gül qurusu rəngidir, çayın roza deyirlər. Məxmərdir, güpürlər. Çox sağ olun, Məryəm xanım. Güpürlər, bütün dantel üstə məxmərdəndir. Bax, işçiliyə baxın paltarda. Biçimə, tikişə, lekala, tikilişə baxın xanımlar. Bax, belə bir libasdır. İçində patqlatqası ayrı giyirsiniz. Beli incə göstərir. Bax, beli belə gedir. Amma bel belə getdiyicə paltar böyük bədənə yarayır. 42-dən 52-yə qədər verirəm bu paltarı. Kəməri də ona ayrı bir gözəllik qatır. Kəmər çünki bu tikişlərlə tamamlanır xanımlar. Bax, bu tikişlərlə kəmər tamamlanır. Belə bir gözəllik, ayrı bir gözəllik qatır buna. Bu da super malımızdır. Gəldi ölçülər. 300 manatdır bu. Ən aşağıda qiymətləndir. Yəni, paltar 400-500 manatlıqdır. 300 manata veririk. Onun sən dedin bayaq bozu qalmışdı, hə, bizdə bozu. Bir ədəd 42 ölçüsü qalmışdı. Hamıda ölçü istəyir, hə, gedən gəlir. Bəli, bəli. Bir gəldi də ölçülər. 42-dən 52-yəcə sabahdan rahat işdə qızım. Gələnə deyərsən, ölçüləri gəlir. Ünvanımız yerləşir 28 may, Bülbül Prospekti 58A, 46 nömrəli məktəbin yanında. Hə, xanımlar ünvan soruşur. Bəli. O da yeni izləyicilərdir də, ünvan bilmirlər. Bu da gəldi, baxın, onun ən qəşəng rəngidir. Bu da ax qızılla çox gözəl, sevildi, satıldı, qızlar qeyd edildi. Əli razmerlər, bəli var. Bir dənə 42-si qalıb, indi ölçülər gəldi. Gedən gələn bunu da istəyir, ölçülərim yox idi. Yenə də qeyd edirəm, güpür. Karalevski barxıtlandı, bax belə ipək barxıtdı, belə fərqli bir gözəlliydi. Bütün işləmədir, bax görürsünüz, bütün klin-klin-klin-klin kəsilib, biçilib, tikilib paltar, yəni bütün əl işi zəhmət paltardır, yəni göz nuru ələməyi paltardır. Adi düyməsinə bir dənə siz baxın, kürək bağlayan düyməsinə, vintaj stildə yaxasına, yaxanın qırağında kristal boz qaşa, bax belə bu da onun kəməridir, bax belə. İki rəngdir, ikisini də yan-yana göstərim. Bax, hal-hazırda bu rənglərdir. Keçən dəfə göylə bordoydu, indi daha belə, daha, necə deyim sizə, daha solidni belə rənglərdir, belə xoş rənglərdir. 42-52-də ölçülərdir.
Bax belə, bir daha göstərirəm. Son kərə gördünüz. Bax,